Akşin. Akşin. Sen neç yaşın var Akşin? 5. 5. Ve sen neç yaşın var? Siz bacı kardeşsiniz? Dostuz, ay Allah, ay Allah, dostular, mikrofonu xayiş edirəm, işıqlarını yandırın, barmikdən icazə almış. Yandı, bir, yandı. Hə, dostuz siz? Bəli. Hə, bir məhlədə yaşayırsınız, həyətdə dostuz, yoxsa? Yox, hə. Ayrı-ayrı məhlələrdə. Ailəli ilə siz dostluq edirsiniz, ona görə sizin də dostluğunuz davam edəcək, hə? Ay, sağ ol. Siz nə edəcəksiniz bizim üçün? Mahnı oxuyacaq. Mahnı oxuyacaqsınız, bərabər bir yerdə ikiniz. Bəli. Oho! Alqışlar xahiş edirəm hər ikisinin şərəfinə. Gürültülü alqışlar. Onların 5 yaşı var əziz hörmətli tamaşaçılarımız. Və mən demişdim ki bizim yarışmamızda yaş məhdudiyyəti yoxdur. Gördüyünüz kimi artıq onlar buradadılar və Və onlar hazırdılar. Hazırdılar. Hazır mısınız? Bəli. Elə salgışlarımızla başladı. Dağlar da dumay gözəldir, qaşlar da kamay gözəldir.
Bəli, maestro, maestro. Mən istəyədim maestro bir profesional kimi bir iki kəlmə ilə. Hani mikrofon? Ah kızım ver buraya. Maestro bir iki kəlmə ilə öz təəssüratlarınızı bizimlə bölüşərdiniz. Bax bu tamaşaçılarla bölüşərdiniz. Nə deyərdiniz? Çox gözəl. Çox gözəl, doğrudur. Çox gözəl. Hamısı var, bütün zal vali oldu. Sağ ol maestro, təşəkkürlərimizi bildiririk. Hansı məlum? Çox sağ ol hazır. Birinci ben ne diyebilirim? Çok güzel kamera işleme ileri var. Yani o işleme kabiliyeti, o yani sluh dille de kavrama kabiliyeti. Çok musiki, hem musiki bu arada hem de ki güzel o hissiyatları var. Bu bir, Allah saklasın her ikisini. Ondan sonra sinkron fonograma düşmeyi meselesi var. Yani onu inandırım, yani özün. Allah məni vali elədi. Belə əstirə-əstirə özüm bir rəqs edirdi. Allah saklasın. Valideynləri xahiş edirəm. Evdə üzərik, duz, mütləq, mütləq, mütləq. Hətta mənə elə gəldi ki, bəlkə maşını elə bularuddur. Artıq, artıq Elariz Məmmədoğlu. Amma Elariz, mən belə gəlir ki, duza ehtiyac yoxdur, duzları var bularım. Sadəcə üzəri içərisindən. Doğrudan da biz sənət adamlarını biraz güldürmək, yəni düşündürmək çox çətin olur. Amma doğrudan da mən bu gözəl balaları bir daha valeh elədilər bizi. Mən inanıram ki, gələcəyin ya aktrisası, aktör olacaq, ya gələcəyin gözəl müğənniləri olacaq. Sadəcə bu gözəl balalara zəng eləyin dayanmadan. Və çox sevinirəm ki, doğrudan da Azərbaycanda belə bir talant şov açılıb. Və hər bir kəs bu özünü belə bir şovda sınaya bilər. Azər, sənə də minnətdarım bildirəm, qaqaş. Bilirsən, mən səni çox istəyirəm, sən tərbiyəli və gözəl oğulsan və eşq olsun bu gözəl bağlara. Və bugünkü şov, inandıram ki, tamaşaçıların hamısının bir-bir xoşuna gələcək. Eşq olsun bu gözəl bağlara. Bəlkə bir onlardan sorğusu ol eləyək, sözü var. Mən bütün Azərbaycan xalqına çoxlu-çoxlu üzrümüz odur ki... Eyyəl. Bizə SMS göndərsinlər və bu maşını udaq. Ay, bravo! Bəlkə, Akşi, sən də aşırsan, hə? Maşını kim sürəcək sizdə? Maşını kim sürəcək, Akşi? Mən. Mən sürəcək, kişi, ah, bravo, ah, ah. Buyur, sənin də sözün var, sən də bir söz deyək. Bizə çoxlu SMS göndərib. Göndərsinlər. Biz böyüyək çünki. Siz SMS göndərməlisiniz ki, biz böyüyək. Yəni, sənət baxımından böyüyək. SMS göndərsiniz, biz bu maşını udan kimi alacaq və satacaq, yenidən diyet hazırlayacaq. Yaxşıdır, həyəla, tərbiyəli, sən geliyorsun. Əziz və ümumiyyətli tamaşaçılar, bu gözəl cütlüyə səs verin, rica edirik sizə bunlara səs verin, bu iki gözəl balamıza səs verin. Əgər onları növbəti mərhədə görmək istəyirsinizsə və mən əminəm ki, siz onları görmək istəyirsiniz, çünki artıq biz də bunlara çox öyrəşik, darxarıq bularsınız. Onda mütləq 16 yazıb 84-10-a SMS göndərin ki, Sevinç və Akşini bərabər bir deyək. Necə yazsınlar? De, 16 yazın, 84-10-a SMS göndərin, de. 16 yazın, 84-10-a SMS göndərin. Və bir daha alışlar, təşəkkürlərimizi bildiririk. Buyurun, yavaş!